Bəli, əziz tamaşaçılar, Azərbaycan televiziyası və eyni zamanda da Mədəniyyət kanalı hər zaman bir-birindən maraqlı layihələrlə, maraqlı proqramlarla, verilişlərlə sizin görüşünüzə gəlir. Elə hazırda da səhər proqramı öz işini davam etdirir və proqramımızın əvvəlində də əziz tamaşaçılar qeyd etdiyimiz kimi Azərbaycan televiziyası, Mədəniyyət kanalı və eyni zamanda da Azərbaycan Dövlət Filarmoniyasının birgə təşkilatçılığı ilə gənclərə dəstək layihəsi çərçivəsində gözəl bir konsert proqramı keçirilir. Dünənki gündə hazırda bəzi tamaşaçılar görüntüləri də görürsünüz. Dünənki gündə gözəl bir konsert proqramı keçirilib və həmin belə deyək konsert proqramının iştirakçıları da bugün artıq bizim studiyamızdadır ki, onları da siz daha yaxından tanıya biləsiniz deyə bu səhər qonaqlarımızdır. Bəli, hörmətli tamaşaçılar, gənc bəstəkarlarımız qonağımızdır, hansı ki, ötən gün elə təkcə yerli bəstəkarlığın əsərləri ilə yanaşı xarici bəstəkarların əsərləri səslənən bir konsertin iştirakçılarıdır. Əvvəlcə təbii ki, qonaqlarımızı təqdim eləyək ki, daha sonra onlarla ətraflı söhbətə başlayacaq. Artıq qonaqlarımızın təqdimatına keçə bilərik. Röya Hüseynova, sabahınız xeyir olsun, xoş gördüyüsü. Toğrul Salmanov, Tamil Layhədova, Elvin Quliyev və Salih Nəzərov. Hər birinizə xoş gördük, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, xoş gördük sizi. Və qeyd etdiyimiz kimi, artıq dünən gözəl bir konsert proqramı ilə çıxış etmişsiniz və hər biriniz də, belə deyək, gəncsiniz. Bu da təbii ki, həyata keçirilən layihələrdə, görülən işlərdə, məsələ Azərbaycanımızda dövlətimiz tərəfindən gənclərə, belə deyək, göstərilən diqqət və qayğının təzahürüdür ki, bugünkü gənclərimiz, əziz tamaşaçılar, istənilən sahədə öz sözlərini artıq deyə bilirlər və bu səhərdə bizimlə bərabər olanlar da məsələ istedadlı gənclərimizdə musiqi sahəsində öz sözlərini deməyə çalışırlar. Elə başlayaq sizdən. Buyurun, yaxın. Əvvələ salamlayıram hər kəsi. Bizim dünəki konsertlə əgər başlasa, bu layihələr mütəmadi olaraq müəyyən başqa çərçivələrdə də olsa keçirilir və dünəki konsert də bunlardan demək olar ki, biri idi. Və dövlətimizin gənclərə olan qayğısının bir nümunəsidir bu konsertdə. Bu konsertdə biz öz əsərlərimizlə, tamaşaçılarla görüşdük. Burada əyləşən bəstəkar yoldaşlarım və digərləri. Mən özüm Aydın Əzimovun sinifində hal-hazırda magistraturanın birinci kursunda təhsil alıram. Elə Aydın Əzimovun sinifində bakalavrda bitirmişdim. Bizim sinifdən 4 nəfər orada iştirak edirdik. Deməli, Natiq Muradxanlı, Sara Əmiri, Vüqar Məmmədzadə və mən Röya Hüseynova. Dünənki konsert bizim hamımız üçün önəmli idi. Çünki o konsertdə biz hamımız, demək, belə deyək, müxtəlif əsərlərlə, müxtəlif səvqidə, hər ənin öz siri, öz janrı var. Müxtəlif səvqidə çox maraqlı bir, belə deyək, layihə ortaya çıxartdıq və düşünürəm ki, tamaşaçılar da bəyəndi. Çünki konsertdən sonra ki, onların bizə yaxınlaşıb bildirdikləri fikirlər, təbriklər, təriflər bizə çox xoşuydu və gələcək layihələrin də bəlkə bir başlanğıcı oldu. Çünki bu cür konsertlər bizim üçün bir stimuldu, deyərdim. Çünki dəfələrlə olur belə konsertlərdən sonra bir bəstəkar kimi biz ilhamlanırıq, daha yeni əsərlər yazmağa can atırıq, daha gözəl işlər görməyə can atırıq və ümid edirəm ki, bu cür konsertlər daha çox olacaq və biz daha böyük layihələrə imza atacaq. Davamlı olacaq. İnşallah. Və digər qonaqlarımıza davam edirik. Toğrul Salmanovla həm də tamaşaçının nəzərinə çatıraq ki, artıq Toğrul və digər üç qonağımız da bizim kolleqamız artıq. Sizə də bu münasibətə təbrik edirik. Mədəniyyət kanalının əməkdaşlarıdır artıq. Mədəniyyət telekanalının əməkdaşları artıq, belə deyək, siz qonaq da sayılmırsınız burada. Bu elə sizin təsiratlarınızı öyrənim. Çox sağ olun. Əvvəla mənə söz verdiyiniz üçün təşəkkürümü bildirirəm. Və sizləri salamlayıram, ekran qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Və onu deyə bilərəm ki, dünənki konsertimiz çox uğurlu keçdi və buna görə bizə bu konsertin təşkil olunmasında dövlətimizin çox böyük dəstəyi oldu və onu deyə bilərəm ki, dünənki gün bizim həyatımızda, demək olar ki, yaradıcılığımızda əlamətdar günlərdən biri idi. Çünki hər bir bəstəkarın istərsiniz əsərinin səslənməsi onun üçün stimul verici bir hal idi. Onu deyə bilərəm ki, hal-hazırda Bakı Musika Akademiyasının bəstəkarlıq kafedrasında 4-cü kursda təhsil alıram. Dünənki əsərim isə 1-ci kursda ifa etdiyi yazmışdım və skripka fortepiano üçün 4 pyesim səsləndi.
Ümumilikdə, bax, qeyd olundu ki, həm öz əsərləriniz və eyni zamanda da dünya bəstəkarlarının əsərlərinə də müraciət olunmuşdu konsert proqramı çərçivəsində. Yox, sırf yox, öz əsərləriniz. Sırf öz əsərlərimiz. Gənc bəstəkarların əsərləri ibarət idi. Bir əsərlə çıxış etdiniz, yoxsa bir neçə? Bir neçə əsər idi. Yəni, silsilə şəkildə 5 piyes yazılmışdı, onun 4-ünü göstərdim. 4-ünü göstərə bildiniz. Tamam, bəs sizin də təəssüratlarınız bizim üçün çox önəmlidir. Bəli, bəstəkar yoldaşlarınız da qeyd etdilər ki, bəli, bu cür layihədə iştirak etmək və ümumilikdə bu cür tədbirlərin keçirilməsi gənclərə, gənc bəstəkarlara yenidən bir stimul verir, yeni-yeni yaradıcılıq uğurlarına səsləyir. Düşünürük ki, elə dünənki konsertdən sonra siz də ilhamlanacaqsınız, yeni-yeni əsərlər yenidən yazacaqsınız. Bəs sizin fikirləriniz, sizin də təəssüratlarınızı eşidək. Əlbəttə ki, mən də yoldaşlarıma qatılıram. Dünənki konsert bizim üçün çox mühüm əhəmiyyət kəsb edirdi. Çünki həm təşkilatçılıq cəhətdən, həm də ki, bizim əsərlərimizin səslənməsi baxımından, yəni bir bəstəkar üçün əsərinin səhnədə səslənməsi çox böyük bir şeydir. Çünki bir əsər üstündə çox böyük əziyyət çəkilir onu ərsəyə gətirmək üçün. Həmçinin ifaçı ilə olanda, məsələn, məşqlər, məşq prosesləri gedir, çox çətin proseslərdir. Və sonda isə bizim mükafatımız o əsərimizin səslənməsi olur və təbii ki, bu bizim üçün çox böyük bir hadisə idi, böyük maşdabda keçirilən bir konsert idi. Mən hal-hazırda Bakı Musiqi Akademiyasının bəstəkarlıq kafedrasının 4-cü kurs tələbəsiyim, Profesor Arif Məlikovun sinifində təhsil alıram. Və təbii ki, dünənki uğurumda ən böyük də rol mənim müəllimimin roludur, üzərimdə çəkdiyi əməyin roludur. Siz hansı əsərlə, hansı əsəri təqdim etdiniz? Yəni, bir yoxsa bir neçə əsər? Bir neçə əsər təqdim etdim. Mənim skripka və fortepiano üçün yazılmış silsiləmdən 4 piyes ifa olundu. Və Elvinlə davam edirik. Təbii ki, siz də yəqin ki, həyəcan keçirdiniz. Çox əhəmiyyətli bir gün idi ötən gün konsert proqramında. Hansı əsərlə çıxış etdiniz və artıq buna hazırlıq nə vaxtdan başlamışdı? Yəni, sizin fikrinizcə hansı dönəmdən etibarən siz bilirdiniz ki, belə bir konsert proqramı ola bilər və siz artıq öz işinizi, öz gördüyünüz əziyyəti tamaşaçılara təqdim edə bilərsiniz? Çox sağ olun söz verdiyiniz üçün. Buyurun. Biz gərgin məşqlər keçirildi bu ardıca bir ay müddətində. Mənim konsertdə klarnet və fortepiano üçün skerson və fortepiano üçün üç prelidim səsləndi. Təqribən bir ay müddətində yəni məşqlər davam etdi və çox sevindirici aldı ki, uğurla səsləndi. Və bizim əsərlərimizin səslənməyi yoldaşlarım da qeyd elədi. Yəni bizi daha da stimul verəcək ki, gələcəkdə daha da uğurlu əsərlər, daha da bundan da böyük əsərlər yazmağımıza. Bu çox gözəl hal idi ki, bu əsərlər səsləndi və biz dinlədik. Biz bundan daha da uğurlu əsərlər yazacağımıza inanırıq. Nə gözəl. Salih, bəs sizin hansı əsəriniz səsləndi dünənki konsertdə? Dünənki konsertdə mənim fortepiano üçün, belə deyim, 12 silsilə prelitdən 4 prelit səsləndi. Mən sizə deyim ki, çox belə maraqla dinləyirdilər tamaşaçılar. Ümumiyyətlə, mən onu sizə deyim ki, konsert, yəni konsertdə bir gənc bəstəkar olaraq bizə, yəni, böyük bir stimul o idi ki, biz açıq, yəni, bax, belə gözləmirdi, zal tam dolmuşdu. Hətta yəni qonaqlar ayaq üstə belə dinləyirlər bizim əsərlərimizi. Necə onlar belə heyranlıqla dinləyirdilər. Bravolar, yüksək alqış səsləri bizə. Mən belə düşünürəm ki, bəstəkar üçün bundan böyük heç nə ola bilməz. Böyük bir sevincdir. Bəli, əlbəttə ki. Ona görə yəni ümumiyyətlə belə konsertlər bu bir deyil. Bundan əvvəl də belə konsertlər keçirilir. Yəni yanvar ayında da, dekabr ayında da, noyabr ayında da və qarşıda da yeni konsertlər bizi inşallah gözləyir. Salih, həm də nəzərə alaq ki, artıq mədəniyyət telekanalında fəaliyyətə başlamışsınız. Yox. Yox, burada demək Toğru və Tanella. Siz də eldiniz. Mədəniyyət kanalında artıq əməkdaşlığınızı da belə deyək, davam etdirəcəksiniz. Təbii ki, bax, qeyd olundu ki, gənc bəstəkarlarsınız və bu cür konsertlərin keçirilməsi xüsusilə də gənc bəstəkarlara böyük bir ilham mənbəyinə çevrilir. Çünki əsəriniz səslənir və böyük, geniş, belə deyək, tamaşaçı auditoriyası dinləyir sizin əsərlərinizi və təbii ki, bu
alqışlar, bu konsertdən sonra deyilən sözlər, təbriklər, təbrik hissləri təbii ilhamlandırır. Amma fərqli-fərqli janrlarda işləyirsiniz, fərqli-fərqli üslublar. Yəni, hər bir bəstəkarın özünə məxsus bir duyumu var, özünə məxsus bir, belə deyək də, hissləri var ki, onları tamaşaçılara çatdırmaq istəyir. Bax, siz hər hansı bir əsəri yaradarkən də nədən ilhamlanırsınız? Necə olur, bax, o əsər, belə deyək, o yaranma prosesi də, belə deyək, onu tamaşaçılarımıza təqdim edir. Buyurun. Mən elə dünənki əsərimdən danışım. Mənim dünənki əsərim trio idi. Deməli, fortepianoda Mədinə Ağayeva beynəlxalq müsabiqələr laureatı, klarnetdə Aysif, o da Respublika müsabiqələr laureatı və violonçeldə Orxan Hüseynov, Respublika və beynəlxalq müsabiqələr laureatı, eyni zamanda prezident təqdimatçısıdır. Demək, əsərin yazılması biraz uzun müddət əvvəl yazılıb, 20-ci əsrlə bağlıdır. Əsərin özü 20-ci adlanır. 20-ci əsrdə Azərbaycanın yaşadığı əsasən faciələrə toxunmuşam. Bir də özümlə də bağlıdır. 20 yaşım, 19-20 yaşım ərəfəsində həyatımda olan önəmli itkilərlə bağlıydı. Yəni, orada keçirdiyim istirablar, eyni zamanda 20-ci əsrdə yaşanmış Azərbaycanın bütün o hissləri ora yansıtmağa çalışmışdım və həqiqətən çox adam başa düşmür, əsərin adı 20-ci əsr getmir, 20-ci gedir, çünki həm 20 yaş, həm 20-ci əsri əhatə edir və hamı onu anlamasa da soruşurlar ki, nəsə böyük bir sanki faciə yaşanmış kimidir və yaxud nəsə bir boşluq və yaxud nəsə bir o hiss olunur deyirlər və ondan sonra başlayıram onu izah eləməyə ki, nəyə görə və orada bir çox nüanslar var, niyə görə triodur, əsərin daxilində Azərbaycan xalq musiqisindən istifadə eləmişəm, amma müasir üslubda yazdığıma görə çox hiss olunmur, onu belə deyək, musiqi şünaslar biraz analiz edəndə bilə bilərlər. O xalq musiqi, xalq mahnıları da atamın sevdiyi və zamanında ifa elədiyi mahnılar idi ona görə. Və bu iş prosesində də Aydın Əzimov, professorumuz Aydın Əzimovla deməli biz, belə deyək ki, çox ciddi məşğul olurduq və bu əsərin ərsəyə gəlməsində demək olar ki, ona böyük. Əslində, bax, tamaşaçılar qeyd etdiyim kimi yalnız və yalnız artıq hazır məhsulu görür, yəni hazır əsəri təqdim edirsiniz. Bəli, həmin o əziyyəti gedir. Amma, əziz tamaşaçılar, gördüyünüz kimi, hər bir əsərin yaranmasında böyük bir zəhmət, böyük bir əzm və insanın daxili dünyasının, daxili aləminin, yəni hər bir bəstəkarın iç dünyasının, daxili aləminin, belə deyək, göstəriciləridir ki, təzahür olunur o əsərə. Biz bildiyiniz qədərilə, əziz tamaşaçılar, fevral ayının 21-də də, yəni yekun bir konsert keçiriləcək bu layihə çərçivəsində, yəni gənclərə dəstək layihəsi çərçivəsində elə gənc bəstəkarlarımız özləri də vurğuladılar ki, bu cür layihələr, bu cür konsertlər mütəmadi olaraq təşkil olunur ki, bax, istedadlı gənclərimiz də özlərini tamaşaçılara təqdim edə bilirlər, göstərə bilirlər. Gələcəyin ulduzları adı ilə konsertlər. Göstərə bilirlər, təqdim edə bilirlər. Bu da təbii ki, Azərbaycanımızın dövlətimizin gənclərə göstərdiyi diqqət və qayğı nəticəsində ümumilikdə gənclər siyasətindən irəli gəlir ki, bugün artıq sözün həqiqi mənasında gənclərimiz hər bir sahədə uğurla addımlayır və uğurla da irəliyirlər. Bəli, elə həmin diqqət və qayğı nəticəsidir ki, bugün elə gənc bəstəkarlarımız da bax belə məsuliyyətli bir konsert proqramında öz əsərləri ilə çıxış edə bilirlər. Amma təbii ki, hər bir peşəyə başlayarkən, hər bir karyeraya başlayarkən insan özü üçün bir kümür seçir, ideal seçir. Amma ola bilər ki, bəstəkarlar sırf yaradıcı olduğuna görə bir qədər fərqli bir qərar versin. Tam ola bəs sizə necədir? Yəni, kimisə tam olaraq kümür seçmişsiniz, yoxsa öz istiqamətinizi götürməyəsiniz? Təbii ki, bəstəkarlıq elə bir sahədir ki, yəni o insanın öz daxilindən gəlməlidir, insanın öz daxilini əks etdirməlidir. Və məncə, amma burada çox böyük rolu məktəb oynayır. Yəni, keçdiyimiz yol, keçdiyimiz məktəb, baxmayaraq, yəni, istəmədən də olsa biz artıq müəllimimiz bizim kumirimizdir. Mən ilk əvvəl Bülbül adına məktəbdə Pikaxundovanın sinifində təhsil almışam. Daha sonra isə Arif Məlikovun sinifinə daxil olmuşam. Pikaxundova özü də Arif müəllimin davamçılarındandır, onun tələbəsidir. Yəni, hər halda, hər bir yaradıcılıqda o məktəb öz sözünü deyir. Yəni, hər bir bəstəkarın öz dəstəfətdə olsa da, amma kimdənsə bəhrələndiyi, hər hansı bir müəllimdən bəhrələndiyi və yaxud da ki, hər hansı bir bəstəkar
insanlardan bəhrələndiyi öz sözünü, onun yaradıcılığında öz sözünü, öz dəsti xəttini deyir. Biz isə təşəkkür edirik dostlarım. Çox sağ olun ki, bax bu səhər gəldiniz. Elə bax bizim səhər proqramı vasitəsilə də səhər tamaşaçılar da sizi daha yaxından tanıdılar və sizə də uğurlar arzulayırıq. Hər zaman yeni-yeni əsərlərlə, yeni-yeni yaradıcılıqlarla, yeni uğurlarla da biz sizi yenidən studiyamızda gözləyirik. Təşəkkürümüzü bildiririk. Uğurlar arzulayırıq sizə. Bəli, hörmətli tamaşaçılar, gənc bəstəkarlar bizim qonağımız oldu. Hələ onları qarşıda bir konsert proqramı gözləyir, amma bu onunla təbii ki, kifayətlənməyəcəklər. Onların karyeralarında çox önəmli bir dövr başlayır. Artıq debüt oldu. Məhz bu konsertlərdə öz sözlərini deməyi bacardılar. Ümid edirik və təbii ki, onlara uğurlar arzulamaq lazımdır ki, gələcəkdə də bax belə konsertlərin sayı çox olsun və onlar təkcə ölkə daxilində deyil, elə ölkə xaricində də Azərbaycanı layiqincə təmsil etsinlər. Əziz tamaşaçılar, bizim isə proqramımız davam edir və proqramımız davamında da İslam səfərinin sözlərinə yazılmış gözəl bir nəğməni, gözəl bir musiqini sizə təqdim edəcəyik İslam Rızayın ifasında.